Bozbaş Pictures'in məşhur siması Elşən Orucov şəxsi həyatı haqqında bugünə qədər eşitmədiyiniz etirafı edəcək. Sənin həyatında məşhur bir xanım olub. Necə başa salım ki, düz çıxsın. Mən, mənə aid olan şəxsi həyatı açıqlamaqla o artıq mənim şəxsi həyatım olmur. Sənin həyatında məşhur bir xanım olur. Mən heç vaxtı xoşlamamışam ki, mənə və qarşımdakına aid olan münasibəti digəri bilsin. Yəni, məni tanıyan insanlar bunu bilir. Elişko həyatında olan məşhuru danmadı. Amma kamera qarşısında açıqlamaqdan imtina etdi. Bəli, mənim həyatımda olub. Və mən buna peşman deyiləm. Amma bu ikimizə aid olub da, yəni bunu heç kim bilməyib bizdən başqa. Fəlakət kimi tanınan Elşənin röya ilə dostluğu da uzun müddətdir diqqət mərkəzindədir. Röya ilə yaxın dostluq, röya mənim yaxın dostumdur. Dostluğumuz bəzən şairlərə də yol açır. Şairlər heç vaxtı bitməyəcək. Yəni mən heç vaxt o şairləri ciddiyə almıram. Əgər mən bir insanla dostluq eləyirəmsə, bu sırf dostluqdur. Burada başqa nüanslar varsa, mən bunu qeyd eləyəcəm. Yəni, gizlətməyin adı yoxdur. Sevgi yoxdur. Xeyr, yoxdur. Əl çəkmənlər. O ki, qaldı aktyorun evliliyi haqqında düşüncələrinə. Üzümüzə gələn yarım il ərzində şad xəbər olacaq bizim kollektivdən. O ola bilər mən olaram, o ola bilər dostlarımızdan biri olar. Amma inşallah tilsimi bu il qırırıq. Yo, mənlə bağlı deyirsinizsə, hələ elə bir şey yoxdur. Məşhurluğu pik həddə çatan Elşən, naxələf çıxan dostlarından da danışdı. Sıfırdan populyar olan insanları, populyar olandan sonra dəyişən insanları, yəni hər cür insan gördüyüm üçün bu mənim üçün yəni yeni bir şey olmadı. İnsanların sevgisi çox gözəldir, mən bundan fəxr eləyirəm. Amma mən bundan kobud çıxsa da istifadə eləmirəm. Nə yaxşı ki, insanları yaxşı tanıya bilirəm. Həyatımda olub bəzi şeylər ki, peşman olmuşam, amma indi fikirləşirəm ki, peşman olmağına dəyməzmiş. Nə yaxşı ki, belə olub. Sıfırdan dostluq elədiyim insanlar hal-hazırda yanımdadır. Ola bilər müəyyən müddət kiməsə dost demişəm, amma yanılmışam. Bu da həyatdır, yəni bu olmalıdır ki, mən insanları tanıyım. Keçək bütün paytaxtın dilinə düşən mövzuya. Malın mülkün o qədər müzakirə olunur ki, bu dəqiqə. Hə, valla, bu da təbii ki, mən birinci dəfədir ki, görürəm ki, ola bilsin olub, mən birinci dəfədir görürəm ki, bunu insanlar sevinə-sevinə deyir ki, eşitmişik sənə filan şey hədə olunub, eşitmişəm sənə ev hədiyə olunub, nə yaxşı. Məni görən adam sevinə-sevinə deyirsə bu sözü, bu mənim üçün doğrudan xoşdur, amma belə bir şey yoxdur. Yoxdur, heç kim mənə heç nə hədiyə eləməyib, öz halal pulumla maşın almışam, hal-hazırda da onu sürürəm. Evim var. Bu ağlamaq kimi çıxacaq, biraz yaşayır. Şükür Allah, ailəmlə yaşayıram. Komedik obrazı olan, fəlakətlə sevilən Elşənin bu sujetinə diqqət. Rejissor fikirləşir ki, mən fəlakətdən başqa heç bir obrazı oynaya bilmərəm. Nə olub, mənim dedim, nə olub ki, başa düşmədim mən. Necə başa salım sənə? Fəlakət, tufay almada bir başını işlət, qalan qalan beynini işlət. 2% heç olmasa başın işləsin sənin. Var, var, məndə var, 2% var. Sənin atanın son mənzili buradır. Başa düşdün? Bura? Ki, gecəqsa gələn danışma, mənim dedim, o boyda mənzili qoyub gəlib, bu mənzildə qalandı. Mənim arzumdur ki, mən dram bir iş yaradım. Qınamıram təbii tamaşasını, o qədər sevirlər ki, fəlakəti. Mənə başqa obrazda görməyə alışmırlar. Biz də ürəyini onlara boşaldan yaraşıqlı aktyorla sağollaşıb, keçirik növbəti məşhura.